Salam değerli izleyicilerimiz, Bakunüs'te hoş gördük sizi. Dedim ki, konaklarımız Bünyamin Qəmbərli, keçmiş millet vəkili olub, eyni zamanda siyasi, ictimai proseslerde yaxından aktiv iştirak edən bir şəxsdir. Eləcə də Teymur Qasımlı, hər biriniz yəqin ki, bir politolog, siyasi şərhçi kimi tanıyırıq. Xoş gördük. Xoş gördük. Gündəmə diqqət çəkəcəyik. Təbii ki, gündəm bugün Rusiya rəsmilərinin elə dövlət duması müstəvisində Azərbaycana qarşı təhdid dolu çıxışlarından dolayı irəli gəlir. Nə baş verir? Dumanın komitə sədri Mikhail Delyagin bildirir ki, Azərbaycan agresivləşir və ona qarşı ciddi tədbirlər görülməlidir. Nə tədbirlər görülməlidir? Eyni zamanda Azərbaycanın neft sənayesini Rusiya təhdid altına almalıdır. Belə bir çıxışlar, maraqlı çıxışlardır. Mən istəyirdim buna diqqət çəkəsiniz. Rusiya Azərbaycana nə istəyir? Ümumiyyətlə, bu təhdidlərin arxasında nə durur? Nəyə görə bu cür çıxışlar olub? Yeni Jirinovski modeli yaranır yoxsa? Bir daha sizi də, izləyiciləri də salamlayıram, Teymur bəy. Salamıyorum, hoş gördük sizi. Hoş gördük. Valla o adamın adının soyadının Delyagin olması ya Papov olması heç nə dəyişməz. Bu Rusya Velikarus şovinizmini imperiyapərəst siyasətçilərinin təmsilçisidir. Və Rusiyanın evini yıxan bir ideologiyanın təmsilçisidir. Bunlar bütün dünyanın Rusiya, Rus xalqına düşmən edirlər. Baxın, bizlə Türkiyə nə isə, Ukrayna ilə də Rusiya elədi. Yəni, bir millətdirlər. Amma görürsünüz, Ukrayna xalqı artıq Rusiya xalqına düşmən olur. Çünki bunu eləyən o Velikarus şovinizminin daşıyıcıları, Putinlər, Delyaginlər, adının yenə deyirəm, nə olması önəmli deyil. O fikrin daşıyıcılarıdır. Misalın o deyir ki, deməli Azərbaycan yolunu azıb, agresivləşib, biz onlara cəza verməliyik. Putin də deyir ki, Ukraynanı faşizmdən qurtarmalıyıq, silahsızlandırmalıyıq. Mənə deqalizasiya filan onları istəmirəm deyim, çünki Azərbaycan dilində rahat o sözləri işlədə bilirik. Əlavə, Azərbaycan dilinin qaydalarını pozmamaq şərtiylə işlədə bilirik. İkisi də eyni şeydir. Biri Azərbaycana qarşı bunu deyir, biri Ukraynaya qarşı. Çox maraqlıdır. Deməli, Ukrayna öz mövqeyini, öz ərazisində hansısa dövlətlə müqavilə bağlaya bilməz, hansısa bir beynəlxalq təşkilata, hansısa bir deyək ki, quruma üzv ola bilməz ki, bu Rusiyanın təhlükəsizliyi üçün təhdiddir. Amma Rusiya istənilən ölkəyə təhdid eləyə bilər, istənilən ölkəni hədələyə bilər, istənilən ölkədə iqtisadi sabotaj yarada bilər, hərbi əməliyyatlar eləyə bilər, çevriliş eləyə bilər. Rusiyanın haqqı var, çox maraqlıdır. Rusiyanın özünün tarixi yoxdur, bütün dünya deyir ki, Qazaqlara deyir tarixi yoxdur, Ukraynlara deyir tarixi yoxdur, Azərbaycanla bağlı ağzına gələni danışır. Necə olur ki, o haqqı ona kim verir ki? Adam məsələ orası maraqlıdır. O Velikarus şovinizmi bunların başını xarab eləyib. Bunların başını xarab elədiyinə bunlar yetənə yetirlər, yetməyənə bir daş atırlar. Üstə gələk, bunu o vaxt deyirlər ki, Ukraynada bunların nə qədər zəif olduğu, ordunun nə qədər bərbat gündə olduğu, hakimiyyətin nə qədər dağınıq olduğu, iqtisadi cəhətdən nə qədər geridə qaldıqları, mənəvi cəhətdən çöşdükləri bir vaxtda deyil. Ukrayna ilə başara bilməyən bir dövlət, Azərbaycan kimi, Azərbaycan ordusunu mən sizə deyim ki, Ukrayna ordusundan çox güclüdür. Azərbaycan ordusu bu gün dünyanın bir neçə ordusu ilə müqayisə olunacaq şəkildədir. Misal üçün, Türkiyə ordusu ilə, Amerika ordusu ilə müqayisə. İndi Rusiya bizə hədə qorxu gəlir. Üstə gələk nəyin üstündə? Bizim öz ərazilərimiz. Yəni, Rusiyanın dəfələrlə, Rusiya dövlət başçısı 44 günlük savaşda da dəfələrlə dediyi, sonraki dövrdə ən azı 22 fevral bəyannaməsində göstərilir ki, bəyannaməni imzalayan tərəflər bir-birinin ərazi bütövlüyünü, dövlət müstəqilliyini, daxili işlərinə qarışmamağı öz öhdələrinə götürürlər.
Bu Delyaginlerin başı o kadar xarab olub ki, o kadar xəstələniblər ki, bunlar prezidentlərinə belə normal hörmət eləmirlər. Böyle. Normal yanaşılmırlar ki, mənim prezidentim bura imza koyub. Bunun baxın görüm, nə imzası koyubdur? Misal üçün, əgər Azərbaycanın ərazi bütövlüyünü Rusiya tanıyırsa, orada Qarabağ, misal üçün Rusiya Xarici İşlər Nazirinin Qarabağ bəyanatında Qarabağ sözünü yazmasının özü anormallıqdır. Dağlıq Qarabağ. Dağlıq Qarabağ yazmasının özü anormallıqdır. Və yaxud deyək ki, yenə deyirəm, adın soyadın Delyagin olması, ya Papov olması, ya nə bilim, Zaytsev olması, Medvedev olması heç nəyi dəyişmir. Bu şuurun sahipleri, daşıyıcıları düşünmürlər ki, bütün dünyanı Rus xalqına düşmən eləyəndən sonra Rus xalqını biz hara aparırıq? Rus xalqının taleyi necə olacaq? Baxın, bütün dünya Ukraynaya dəstək verir. Bəli. Rusiya heç kəs dəstək verir. Bir neçə dövlət, misal üçün Ermənistandır, Belarusiyadır, bunlar da qorxusundan dəstək verirlər. Yəni, Ermənistan imkanı olsa, bugün Rusları 102-ci bazanı gömrüdən çıxardır. Sadəcə olaraq, bilirsiniz, məsələ nədir? Rusiya artıq başını itirib, o belə bir qayda var da, əqrəbin ətrafını odunan saranda əqrəb başlayır öz-özünü vurmağa. Bunlar indi özləri özlərini əqrəb kimi vururlar. Bunlar normal bir düşüncə ortaya qoyanmırlar. Üstə gələk neft sənayesini bombalamaq. Neft sənayesini, yaxşı, sizin neft sənayesi işlədən millər, onun günahkarı bizik. Bu neft sənayesində Azərbaycana zərbə vurmağa hazırlar. Hə də, yəni sizin qazınızdan imtina eləyirlər, neftinizdən, yanacağınızdan imtina eləyirlər. Elə dövlət qurun, elə rejim qurun ki, dünya sizi qəbul eləsin. Mən istəyərdim Teymur müəllim müzakirəyə qoşulsun. Rusiya nədən qorxdu ki, belə bir çıxışlar edir? Bundan qabaq Müdafiə Nazirliyində bir çıxışını eşitdik. Dağlıq Qarabağdakı hərbi birləşmələrə güya ki, Azərbaycan tərəfindən dronlarla hücumlar olmuşdu. İndi bu Delyagin oturub Dumada Azərbaycanı təhdid edir belə açıq formada. Nədir? Niyə qorxurlar? Nədən özlərini müdafiə etməyə çalışırlar? Dairə xanım, bir daha dəvəti üçün təşəkkür edirəm. İzləyiciləri salamlayıram. Hörmətli Bünyamin bəyi də salamlayıram. Onunla da bir verilişdə olmaqdır, amma çox şadam. Onun, Bünyamin bəyin bütün fikirlərinə mən razıyam. Orada mən belə bir şey görürəm ki, Dairə xanım, biz 10,5 milyon avro yardım eləmişik. İndi genə artır. Yəni, humanitar yardım. Ukraynaya. Bəli. Üstə gəldi, dünənlərin Bünyamin bəy, Vladimir Zelenski Twitter'da oxumuşam, bizim prezidentimizə zəng eləyib, yenə neft istəyib, enerji istəyib. Bu birinci zəhdədə olmuşdu, bu da deyir ki, bombalamaq lazımdır. Yəni, niyə neft verirsiniz, niyə enerji verirsiniz? Məsələ budur. Hətta bizim ölkəmizin rəhbəri müharibə başlayanda hara getdi? Ankara'ya səfərə getdi. Və Rəcəb Tayyib Erdoğan'la da bir görüşü oldu. Erdoğan da NATO'dan qayıdanda dedi ki, dostum, qardaşım İlham Əliyevlə birinci Ukrayna məsələsini müzakirə etmiş. Və orada əsas enerji oldu. Ukrayna enerji məsələ, vəsələ və eləxir. Yəni, buna işarə edir ki, niyə enerji verirsən? Bəli. Ona görə də bombalayarıq və ona görə də bunu Bünyamin bəylə mən razıyam. Buna sərt cavab verilməlidir. Azərbaycan Respublikasının dövlə, nətər ki, Müdafiə Nazirliyi cavab verdi. Bəli, Bünyamin bəy, Müdafiə Nazirliyi dedi ki, 22 fevralda bağlanan müttəfiqliyə demiş ki, 200-də bizdə nə müttəfiq olub ki, hər nəyisə. Ona uyğun cavab verilməlidir. Bu, həmin onadır. Niyə Ukraynaya neft verirsən, niyə yardım edirsən, niyə və digər məsələ bilirsiniz, bilin ki, bizim dövlətimizin rəhbərinə zəng eləmişdi, ATƏT-in sədri gəlir Cənubi Qafqaza, çox maraqlı proseslər verir və tamamilə düzdür, hörmətli Bünyamin bəy, gör, nə günə qalıb ki, Rusiya, Çar Vladimir Putin, Roman Abramovicə möhtəz qalıb diplomatik gedişlər edir. O boyutda Bünyamin bəyin sözü ilə belirtir. Rus, nə bilim, dövləti, nə bilim, nə? Roman Abramovicə möhtəz qalıb. O da, nə bilim, bir adam çıxıcı hərriyiblər, şikolatla, suğudur. Çox qəribə şeylər gedir. Bu gün neyini dolma maxtıya gələcək? Budur, Rusvay olub, Biyabr olub.
keçən həftənin 6-cı günü, yəni 26 martda Rusiya Federasiyasının silahlı qüvvələrinin baş qərargah rəisi yoxdur. Birinci mamurun dedi ki, biz qurtarmışıq, güya əməliyyatın birinci fazasını gedirik Donbas, Luganska. Bu 11 daha göstərir ki, ala bilmədilər. Düzdür, bugün Nikolayevi bombalayıblar, administrasiya ilə günahsız insanlar yenə ölüb. Amma evi yoxdur, yəni günahsız insanlar evi olur. Rusiya biabır, Rusbay olur. Klan bölünüb, FSB ordu bir-birinə dəyib. Və ən önəmlisi, Bünyamin bəy düz deyir, nə faşizmdə mübarizə aparsan ki, yahudilər zənnə. Ukrayna müdafiə naziri, qardaş, yahudu deyil. Nə faşizm? Yəni, biabır olur, tamamilə düzdür. Biz, hörmətli Bünyamin bəylə bu bir işlədə bunu demişəm, fürsət də deyilir. Rusiyanın çöküşündən çox gözəl istifadə etməliyik, şimalı qızıqlandırmadan dövlət maraqlarımız dərzivəsini istifadə eləməliyik, edirik də. Şimalı zaten qıcıqlanır. Qıcıqlansın, onun bizi təhribata çəkir, o Qarabağdakılarda baş görən bəzi məsələlər düzü, bizim bayrağımız dalgalanır, burada ona görə də ehtiyatlı olmalı. Yəni, sualınızda başı, niyə Ukraynaya neft verirsən? Ona görə biz deyir ki, bombalayaq. Nə edək, müstəqilimizi, suverenliyimizi qurban eləyək Rusiyanın bu, belə deyək, şıltaqlığına? Bilirsiniz, Tahirə xanım, orada Rusiyanın qızıqlanması biraz farklı məsələdir. Rusiyanın bir dərdi var. Burada yerləşib qalmaq. Azərbaycan da Qarabağ məsələsini həlli üçün mərhələ-mərhələ addımlar atır. Azərbaycanın Rusiya, özür istəyirəm, Ukraynaya humanitar yardımı Qarabağ məsələsinin həll olunmasında bir addım, çox ağıllı bir gedişdir. Yəni, qərbə çox maraqlı bir gestlər var orada. Aha. Üstəgələk, orada erməni əhalisinin, biz son vaxtlar görürsünüz, ermənilər də sülmərənlərdən yetərincə narazılıq edir. Narazıdırlar ki, bizi yaxşı müdafiə eləmirsiniz. Rus, Azərbaycanlar bizi dağıdır, bombalayır, gəlin siz də kömək eləyin. O cürdür, amma orada başqa detallar var. Aha. Yəni, Paşinyan qərb layihəsidir ki, Rusiyanı Ermənistandan çıxarsınlar. Və Qarabağda olan sağlam düşüncəli adamlar da anlayırlar ki, Rusiyanın burada erməni marağı yoxdur. Rusiyanın marağı, fərqi yoxdur, orada 3 nəfər erməni qalsın, 300 min erməni olsun. Orada 5-10 nəfər olsun ki, Rusiya orada qala bilsin. Bəli. Orada sabitliyi pozub, çünki sabitlik olsa, Rusiya orada qala bilməz. Kimə sülhməramlılıq eləyəcək? Sabitlikdirsə, sülhməramlılığa nə ehtiyac var burada? Bəli. Rusiya görür ki, buradan çıxmaq mərhələsi yaxınlaşır. Aha. Baxın, hər addımı atır. Hər addımı atır. Misal üçün deyək ki, mən sizə əmin eləyirəm. İndi Azərbaycan hakimiyyəti nəyinsə xatirinə bunu demir, deyə bilmir, onu bilmirəm. Amma mən sizə əmin eləyirəm. Oradakı atışmaların əsas səbəbkarı, başçısı Rusiyadır. Yəni, bir adamın erməni paltarı ki, bizim əskərə atəş açmasından açması erməninin yəni etnik baxımdan erməni olsa da ideolojik baxımdan, kafa baxımından Rus köləsidir o. Rusiyanın əlidir. İlanı Seyid Əhməd Əli ilə tutmaq. Bu erməni atmasa və biz də ona cavab verməsək, Rus sülhməramlısının orada qalmasına ehtiyac olmayacaq. Bütün, ona görə də, bütün iş ona xidmət eləyir. Bəli. Nəyin bahasına olsun, orada gərginlik qalsın. Bu nə təhlükədir? Bu belə deyək də, bu çıxışların, Azərbaycana qarşı təhdidlər real bu dəqiqə, nə təhlükəni bu törədir Azərbaycan Azərbaycana qarşı hər hansı hərəkət eləmək gücü yoxdur. Nə iqtisadi gücü var, nə hərbi gücü var. Çünki hərbi gücü oradadır. Bir adım bütün gücünü qoyub ora, Aralıq dənizindən vurur, Xəzər dənizindən vurur, Rusiya ərazisindən vurur, bir adım irəliyə bilmir. Hələ əksinə, Ukrayna qüvvələri işğal olunmuş əraziləri mərhələ-mərhələ azad edir. Ən yüksək vakum silahından istifadə elədi. Səsdən it uçan 10 dəfə sürətli olan raketlərdən istifadə elədi. İrəliyə bilmədi. Yəni, bu Rus ordusunun hərbi cəhətdən də tükənməyə doğru getdiyini göstərir. İqtisadi cəhətdən artıq
sökübdür. Demografik cəhətdən artıq ruslar özləri deyirlər ki, çox maraqlıdır, hər yerdə oxuyuruq ki, 140 milyon rus. Haradadır o 140 milyon? Oradan tatarları, başqırtları, yakutları, nə bilim, kalmıqları, edəcəkləri, onları bunları çıxandan sonra ortada bir 20-30 milyon, laf 50 milyon rus qalacaq ya qalmayacaq. Artıq demografik cəhətdən də bu tənəzzülə uğrayır, gedir. Ruhən dedim ki, sınıqdır bunlar, hakimiyyət dağılıb, hakimiyyətin içində başlayır bir-birinə qarşı vuruşma. Çünki ağıllı, sağlam düşüncəli adamlar görürlər ki, bu velika Rus şovinizminin daşıyıcıları Rusiyanı məhvə aparır. Aha, mən istəyərdim Teymur müəllim davam eləsin, Azərbaycan ordusunun Fərrux kəndini nəzarətə götürməsi. Bu, eyni zamanda Rusiyanın həmin o bu qıcığı göstərməsinə imkan verirmi? Müəyyən, biz bunu 10 noyabrdan sonra biz belə əməliyyatları çox eləmişik. Müəyyən strateji təpələr də almışıq, yerlər də almışıq. Qıcıqlanıbsa da, nəsə də deyibsə də. Öz işidir. Amma öz işidir, öz yerində də oturub. Hər şey etməliyik. Siz dəfələrlə sağ olun, təşəkkür edirəm. Ən çox da savadlı gənclərə səmişə dəstək olmuşsunuz. Bu sizin bu studiyada, bu efirədə demişəm. Bu iş onunla, Bünyamin bəy ona 3-cü Qarabağ müharibəsi deyir. Mən deyirəm, bir xarvatlar üçün ikinci bir antiterror əməliyyat eləyəcəyik. Bu onunla bitəcək. Tamamilə Bünyamin bəy deyir. Humanitar yardım, çörək verilirsə belə, həm qərbdə görür onu. Bu bir addımdır, bir mərhələdir. Dəstək verir. Dövlətimizin rəhbəri Fərrux kəndini almasını təsdiqləyibsə, biz bu dövlətimizin müdafiə nazirliyinə inanmalıyıq. Ordumuzun həmin ərazidə nəzarətinin təmin edilməsi. Bəli, ancaq Ümürəm bəy də bundan bağlı fikrim biz elə etməliyik ki, qızıqlanmasın, bizi təxribata düşməyək, aram-aram işimizi aparaq, Rus ordusu bir abur olur. Rus ordusu Ukraynalı nənələrdən kartuşka istəyir, yemək istəyir, faciədir. Tankı deyir, qoyun, bıraq çıxım, gedim. İndi və Ümürəm bəy artıq Rus-Ukrayna dövlətindən tutursan ki, Donbaskı, Luganskı hakim üçün planlar hazırlayırlar artıq. Uğur, ona görə ayarlı hava bir abırsı və Ümürəm bəy tamamilə düz deyir. 30 ildir Çubayası Putin bəslədi, yemək verdi, çörək verdi. Ən böyük faciə budur ki, Çubayası qaçıb gedib İstanbulda bankomatlarda pul çıxardır. Və deyir, bu keçən evə dedi, müsahibəni verib deyir Tahirə xanım Çubayası. Amma hələ yayınlanmayıb. Onu kim götürüb, harada götürülüb bilmirəm. Orada çıxıb, yəni öz adamı getdi. Hanım onun başqa rəcək rəisi? Ordunun başqa rəcək rəisi yoxdur. Müdafiə naziri ürək tutub. Nə oldu bu 24-dün başında nasıl ürək tutub? Yəni, bu belə gedir, bizə bu gün heç nə eləyə bilməz. Dünyanın bəylə biz keçən verilişə də bundan bağlı demişik, bu gün niyə eləyə bilməz? Bizə möhtaclı indi, Türkiyə dövlətinə möhtaclı. Türkiyə dövlətinə Azərbaycan bu işi paralel aparır, sanksiyalara qoşulmuruq, düz eləyirik bəzi məsələlərə görə. Bizə möhtaçdır. Mürəmbəl düz deyil. Lukashenkaya onu sanksiyadan çıxartmayacaq. Şimali Koreya raket atan öz millətini yaman onu sanksiyadan çıxartmayacaq və yaxud da Əsəd elə özünə günahlıysa ölkəsi nə gündədir. Amma onu sanksiyadan çıxartacaq biz varıq. Ona görə də Rusiya-Ukrayna müharibəsi Azərbaycan dövlətinin Allah əmrini eləmək fürsətdir. Bunu çox gözəl dəyərləndirməliyik. Fürsət kimi dəyərləndirilir. Bir çox ekspertlər ümumiyyətlə belə çıxışları eləyirlər. Amma sanki burada Azərbaycanın da bu müharibəyə cəlb olunması elementləri görünür. Biz Qərbin, Avropanın, elə Rusiyanın özünün son vaxtlar bu belə deyək də aqressivləşməsini müşahidə edirik Azərbaycana qarşı. Bunlar nəyi ifadə edir? Ümumiyyətlə bizim bu sərhəd məsələmizdə belə deyək, sərhədlərin müəyyənləşməsi, elə sülməramların o 4-cü bəndə görə ölkə ərazimizdən çıxarılması məsələsi sanki bu Ukrayna, Rusiya və Qərbin Avropanın Azərbaycana təzyiqləri, təsirləri fonunda əriyir sanki. Belə şeylər müşahidə olunurmu? Bizə hansı təsirdir bu? İstəyərdim bu barədə fikirləri izləyəsiniz. Baxın, mən indi Teymur bəy dedi, Fərrux kəndinin azad olunması, ordumuz Fərrux kəndini azad elədi, ordumuz Fərrux kəndinə tutdu. Bu ifadələr çox yanlışdır, kökündən yanlışdır. Mən təşəkkür edirəm, bəli. Baxın, birincisi, Azərbaycanın dövlət başçısı deyir ki, Qarabağ məsələsi bitib. Bitibsə biz haranı kimdən azad eləyirik? Çox gözəl. Azad eləyiriksə deməli bitməyib.
Hakimiyyət bu məsələdə həssas olmalıdır, aydınlıq gətirməlidir. Bu birincisi. İkincisi, Fərrux kəndi Azərbaycanın ərazisində olan bir yerdir. Azərbaycan ordusu istədiyi yerə dislokasiya eləyə bilər. Bunun üçün kimdənsə icazə almağa və yaxud kiməsə hesabat verməyə borcludur deyil. Bəli. Üçüncüsü, baxın, biz özümüz başqalarına bir ipucu veririk ki, görürsünüz, biz tutduq. Siz bizə etiraz eləyin ki, niyə tutduq? Bəli. Biz tutmamışıq. Ərazimizdir. Nəzarətimizi bərpa eləmişik. Baxın, ordumuzu Gəncədən çıxardıb Naxçıvana aparmaq üçün. Biz Naxçıvanı tutduq deyəcəyik. Bax, çox gözəl fikir dediniz. Biz bu barədə danışmışdıq və mən hesab eləyirəm. Çox haqlısınız ki, burada bəzi siyasilər, deputatlar da bu ifadəni işlədir. Məndə bir şübhə ehtimal yaranır ki, nə baş verir? Deputatı, hamısı işlədir. Bax, nə baş verir? Bunlar işlətdiyi ifadənin mahiyyətini anlayamıyor. Bəlkə burada 5-ci kolon məsələsi var. Yenə də ölkə daxilində təzyiqlər, təsirlər yaratmaq istəkləri var. 5-ci kolonda bu yaratmaz idarə edənlərin əlində bir bəhanədir. Bəli. Öz əyiblərini örtmək üçün 5-ci kolonlardan istifadə edirlər. 30 il 5-ci kolonu təmizləyən məmsizlə necə idarə edirsiniz? Onda səçilin qırağı qoyun, başqaları idarə eləsin. Olmaz o cür. Bəli. Haqqı yoxdur onların. Bu birincisi. İkincisi gəlirik Qərbin fəallaşmasına. Elə Qərb, Avropa, beynəlxalq təşkilatlar. Siyasətdə daimi müttəfiq, daimi dost, daimi düşmən yoxdur. Siyasətdə maraqlar var. Bugün bizə düşmən olan qüvvə 3 gündən sonra maraqlarımız üst-üstə düşə bilər, eyni mövqeydə mübarizə apara bilərik. Və yaxud bugün dost olduğumuzla sabah maraqlarımız toquşa bilər, fərqli mövqelər tuta bilərik. Məsələnin kökündə nə durur? Birinci, Azərbaycan hakimiyyəti Azərbaycanda doğru, dürüst sistem, rejim qura bilmir. Misal üçün, belə bir vəziyyətdə Azərbaycan hakimiyyətinin, deyək ki, öz vətəndaşları ilə bağlı, yəni burada köhlü vətəndaşları ilə bağlı, atdığı hər addımdan, hər yanlış addımdan ermənilər, erməni diasporu və yaxud Azərbaycana zid qüvvələr istifadə edir. Deməli, Azərbaycan burada daha ciddi fikirləşməlidir. Hər addımı yüz ölçüb bir biçməlidir. İkinci bir tərəfdən, baxın, deyək ki, biz bu cür zəngin yeraltı sərvətlərlə, zəngin imkanlarla əhalimiz çətinlik çəkirsə, əhalimiz çətinliklərə görə hansısa etirazlar edirsə, bu hakimiyyətimiz üçün böyük ciddi qüsurdur, ciddi təhlükədir. Necə olur? Heç bir imkanı olmayan Ermənistanda bu ziddiyyətlər ortaya çıxmır. Deməli, idarə etmədə qüsurlarımız var. Ermənistanda da kifayət edir ziddiyyətlər, mitinglər, aksiyalar filan olur. Gör, təbii ki, ziddiyyətlər var. Problemsiz ölkə də yoxdur, problemsiz iş də yoxdur. Buyurun, hətta Amerika kimi zəngin ölkədə də o problemlər çıxır. Amma bizdə biz həssas olmalıyıq o məsələlər. Məsələ yanaşmanın karakterdə olmasındadır. Mən sizə bir şey deyim. Biz diasporumuzu yetərincə işlədə bilirikmi? İşlədə bilmirik. Azərbaycan diasporunun olub olmaması sual altındadır. Azərbaycan diaspora komitəsi diaspora ilə işini qoyun ortaya deyin ki, bax bu işi gördü. Bəli. Bəlkə mən bilmirəm, ola bilər mən bilməyim, dünyadan xəbərsiz olun. Görmür, işləmir. O diaspora ilə biz nədən ən çox narahat oluruq? Erməni diasporasının deyək ki, Fransada, Amerikada, parlamentlərdə, nə biləm, harada işləməsi ilə. Bizim diaspor niyə işləyə bilmir? Bizim güneydən olan 100 minlərlə soydaşımız var. Nədən biz onları təşkilatlandırmırıq, onları həm iqtisadi, həm informasiya, həm digər məsələlərlə təmin eləmirik? Və onlara istiqamət vermirik və yaxud deyək ki, yəni bunlar... Bəli, aydındır. Çox həqiqətən də çox real problemlərə toxunursunuz. Bünyamin müəllim, mən istəyərdim Fərrux kəndi ilə bağlı fikirlərini Teymur müəllimə desin ki, onun əhəmiyyəti nədir? Ümumiyyətlə yanaşma necə olmalıdır? Mən Bünyamin bəyin o fikrindən razıyam ki, fikirlərindən də tamamilə diaspora məsələsi və digərləri də özüm də xaricli oxuyan kimi görmüşəm. Amma Bünyamin bəy, biz axırı ki, əsas da 2003-cü ildən bəri qardaş dost dediyimiz Türkiyə Respublikasında biz öz haqlı işimizi, həmin o dediyiniz o propaganda düzgün apardığımıza görə biz tanıtdıq Bünyamin bəy.
Mən Fələstin Türkiyələrə deyir, bak ki bu Fələstinə ağlayırsan. Lan nə olar bizə də ağladı. Axırı indi ağlamadılar. 44 gündə bəhrəsini gördük. Arakanlı müsəlmənlərə börək pişirib satan bir xanıma demişəm ki, ay kişi, burada da Xocalıda ölənlər də var. Axırı dövlətimiz bu işi apardı. Mən razıyam. Amma Bünyamin bəyə mən bu fikirdə razı deyiləm ki, dövlətin də üstünə yıxmaq olur. Orada yaşayan vətəndaşlarımız, həkimlərimiz, alimlərimiz, onlar da eləm, 3 milyon Azərbaycanlı var Rusiyada. Gir Jurnovskiyin partiyasına, gir Qamist partiyasına. Axırı bir şeylə də bir siyasətlənməli. Bəyər də dedi. Baş prokurorun mavini vardı Gündüz Məmməd Ukraynada. Onu çıxartdılar. Amma Avakov, Arson Avakov, Bakı ermənisi 14 Ukraynayan xaricdən daxilişdən nazir olub. İndi Xarkovda döyüşü. Düz deyir Bünyamin bəy. İndi Zelenski deyir ki, Bünyamin bəy, keç, gürcülər döyüşür, gürcü hakimiyyəti fərqli. Biz də döyüşürük də, biz də propaganda aparmalıyıq da. İki Ukraynalı bizim üçün zabit kimi şəhid olur, mən də deyirəm. Biz də bunu deməliyik. Gələn Fərruxa, Bünyamin bəy düz deyir, bu dəfə elə etməlisən ki, ora bizim torpağımızdır, yerib dəyişik, alırıq. Elə etməliyik ki, heç kim dünya bizim qalxmasın. Dünən mənim Bünyamin bəy Ermənistanın xarici işlər naziri bütün diplomatları yığıb, biz dəqiqə yığıldıq özdə. Həmin bu məsələ, bu heç, bu qutardı. Qaz məsələsini deyiblər ki, qaz. Bunu biz təbliğat edilmişik ki, çıxırlar şərh verirlər, yığışdırmaq lazımdır bunu. Qazı kəsmişik, bu sözləri yığışdırmaq lazımdır. 30 ildə Azərbaycan istehsalatının məhbəri dedi ki, qardaş, ora qaz getmirdi, durba düzəltmişik, test edirik, verəcək, qutardı. Hər şeyi biz apardığımız işi də öz əleyhimizə çevirir. Zəngəzur məsələsində dünya bizim əleyhimizə çıxdı. Yəni, papos, ulduzlu danışqa ulduz olmaq yaxşı şeydir. Elə etmir, düz gün vurmalıyıq. Bəli. Müdafiə nazirimiz, bəli, nə deyirsə düz bizə təsdiqləməliyik, oranı biz geri dəyişmişik və salam. Rusiya-Ukrayna müharibəsini təkrar da olsa deyirəm, düzgün istifadə etməliyik, çox düzgün, aydınlıq, gözəl günlərə çıxmaq üçün və Qarabağda Bünyamin bəyin dediyi kimi orada xırdabala məsələ, öz torpağımızdakı məsələləri də həll etməliyik. Və salam şüdəmin, bu belə olacaqdır. Teymur bəyim, gözəl deyirsiniz istifadə. Əslində, əlimizdə olan xammala düzgün yanaşıb, düzgün təqdim etməni də biz normal düzgün apara bilmirik. Yəni, mən bu Fərruh kəndi ilə bağlı sosial şəbəkələrdə ki, səslənən fikirlərə baxanda bir anlı fikirləşdim ki, nə baş verir? Bilsiniz necədir? Azad olunmuş, torpağımız azad olunub. Prezident də elan elədi, torpaqlar azad olunub. Sərhədlər müəyyən olunubsa, mən azad etdim ifadəsi kökündən yanlış idi. Mən, yəni, burada subyektiv fikrimdir. Çox gözəl dedi Bünyamin müəllim də. Biz bərpa elədik, yəni nəzarətimizi bərpa elədik. Biz bərpa da eləmədik, yer dəyişmədi, dislokasiyadır. Ordunu hara istəyərik, harada post qoyarız, nəzarətimizi təmin elədik, belə də deyə bilərik. Baxın, Bünyamin bəyin sözünün qüvvəti. Bünyamin bəy, Aristovis dedi ki, Vladimir Zelenskinin müşaviri. Bünyamin bəy, gözəl girişdə bir söz dedi, Tahirə xanım. Biz 44 gündə milli həmrəyliyimizi qoruduq, bizim ordumuz şərəfləndi, Ukrayna xalqının qarşısında baş əyirəm. Amma vətəndaş qalq, hamı döyüşür, döyüşməlidir, biz də döyüşmüşük. Döyüşməlidir bəs nə? Vətəndaşıdır. Ordumuz yüzlənməlidir. Və üstə gəldi, həmrəyliyi qoruduq. Zelenski 25 fevralda qurdu həmrəyliyi. Bu studiyada mən dəfələrlə Zelenskinizi tənqid eləmişəm. 25 fevralda bomba atılandan sonra milli həmrəyliyi qoruduq. Nəyə gətirirəm? Aristovis dedi ki, Bünyamin bəy, ermənilər də tapmışıq pasport döyüşəm. Bunu da istifadə etməliyik. Dünən mən Ukraynalılarla danışmışam nə qədər ki, siz bizə niyə siz filan məhmud istəyirəm, bu qədər yardım edirik biz, bu qədər eləyirik və bu gündə həmin bombalamaq çıxdı ki, neftizi verir. Nə var, açıq ağartmıyor da, bu elə adamlar çıxdı, nə gödürə əlimizi Ukraynaya gedək döyüşəyə. Bütün hallarda görünən odur ki, bizim təbliğatımız zəifdir, istər bu lobbyçiliyimiz zəifdir, diaspora fəaliyyətimiz zəifdir. Savadlı adamlara, akademik insanlara nə baş verir, niyə zəifdir? Bizim bir neçə saytı Rusiya bəli, blokladı, bəli. Bunları misal üçün deyək ki, blokluyur. İndi hansı qarşılıqlı belə addım ata bilərik? Yox, bilirsiniz, onları blokladılar. Təbii ki, o saytlar müxtəlif formalarda öz işlərini yayacaqlar, müxtəlif yollar tapacaqlar və mən o saytların işindən də demək olar ki, bu məsələdə çox dəyərləndirirəm. Çox yaxşı işdir. Biz də qarşı addım ata bilərik. Biz nədən atmırıq? Azərbaycanın əleyhinə çıxış eləyənlərin
Azərbaycanla bağlı erməni məsələsində tərəf tutanları nədən Azərbaycanda yayımlanmasına qarşı bir iş görmürük? Aha, gözəl. Hələ əksinə, gözəl. Biz daha çox rus məktəbləri ilə öyünürük. Daha çox rus dilinin yayılmasını az qala. Siz axı özünüz deyirsiniz ki, ehtiyatlı davranmaq yok, lazımdır. O ehtiyat siz axı deyirsiniz. O ehtiyat deyil. Qıcıqlandırmayaq deyirsiniz. Rus dilli məktəblərin sayı 340-dan 300-ə düşsə, bu ehtiyatsızlıq olacaq. Bu Rusiyaya qarşı durmaq olacaq. Baxın, özündə bunların hamısı dövlət məktəbidir. Mən bir vətəndaş kimi bu dövlətin büdcəsinə vergi verən bir vətəndaş kimi etiraz edirəm ki, mənim pulumu rus məktəbinə xərcləmə. Hansısa vətəndaş istəyir övladını rus məktəbinə qoysun. Geçsin öz şəxsi puluna, özəl məktəb açsın, 500 dənə açsın. Amma dövlət məktəbi 340 dənə olmamalıdır. Olsa-olsa 1 dənə, 2 dənə olmalıdır. Bax, Dünyan müəllim, indi Teymur müəllim davam edəsin istəyərəm. Yəni, bu blok, saytımızı bloklayırlar. Burada ərazimizi tanımırlar. Burada hədə gəlirlər. Orada iqtisadiyyatımızı dağıtmaqla bağlı. Bilirsiniz, qovanın qabağından qaçdısa bitdi. Bəli. Qovanın qabağından qaçmazlar. Aha. Buyurun Teymur müəllim. Dünyanın bir gözəl bir söz dedi ki, siyasətdə dost olmur, siyasətdə maraq olur. Dəli. 30 ildir bizim bu cəmiyyət bunu başa düşənmir. Sergey Markov indi həmin o Delyagin'ə cavab verib ki, bu məsuliyyətsiz, urra, sevindik bizi, nə bilim, Şevçenko, maraq. Teymur müəllim, qoy bir əlavə edim, sizi siz Allah yaddan çıxartmayın. Tez-tez eşidirik, bu Rusiya gərək belə, Ukrayna gərək belə etməyəydi, Rusiyanı qıcıqlandırmayaydı. Belə fikirlər də işlənir. Hələ hətta bugün onu deyənlər bugün də var. Bax, bu məsələlərdir. Siyad, buyurun. Yəni, bu Rusiya-Ukrayna müharibəsi çox maraqlıdır ki, Azərbaycan-Ermənistan müharibəsində gedəndə bu adamlar səsini bir kimi deyə bilmirdilər axı. Rusiya-Ukrayna müharibəsi mühəmmər bizim cəmiyyətimizə göstərdi ki, nə qədər mina var. Bəli, içərimizdə minaların sayı hədsizdir. Və onu özümüz bastırırız. Dünyanın qəmbəli milli azadlıq hərəkatında, bütün Azərbaycanın milli azadlıq hərəkatında insanlara xidmət olub, canım qoymuş insanlardan biridir. Mən başıma şəxsən deyim, bu insanlar ki, müstəqil azadlıq, hər biri, fərqi yox. Azərbaycanın müstəqil azadlıq yoxsun, mən Teymur Qasımlı bir bu müstəqil ölkədə bir azad bir şəxsçilik edirəm. Mən fərqi və sizin kimi insanların dəstəyini. Bu nə qədər mina adamlar çıxıb, bu Rusiya-Ukrayna məsələsində qıcıqlandırma. Aha. Ay mina onda bəs, bə, biz onda niyə, torbağımız onu belə çıxır ki, bu adamlar deyir ki, biz səhv edib almışıq da. Aha. Ukrayna deyirdi da, olsa mənə atı almayacaqlar. Deyir ki, bunu bilmir. Günahsız digər məsələlər. Nəndən düz deyir, Fransiyanın ABŞ düşmən idi, o Ağustan çıxartmışdı. İndi Fransiyanın ABŞ, ta ki, birlikdə iş aparırlar. Yəni, biz bu prosesi belə aparmalıyıq. Hər kəs öz marağını güdür, təbii ki. Hər kəs öz marağını güdür. Mən son, bəli, elədir. Bizim bu cəmiyyət, bizim bu insanlar niyə bunu başa düşmür? Cəmiyyət də birinci növbədə Azərbaycan marağından çıxış etməlidir. Yox, bu nə vaxta kimi, birdən sizdən bir dəfə də bir debatda demişdi. Filan ölkədə hansısa partı, sədri gəlir, gəlmir. Mən biləyəm, hiç sonra düşməm. Mən üzr istəyirəm. İndi Rusiya, Ukrayna gəlir, Azərbaycan bölmək xeyr olar. Nə bilirsən? Deməli, Putin çıxış edir, utanmadan, çəkinmədən dünyanı qınayır ki, hətta mədəni məsələlərə belə sanksiyalar tətbiq edirlər. Kitab qadağan eləmək, belə pafosla kitab qadağan eləmək. İndi Putinin ölkəsində yazı oxumağı qadağan eləyirlər. Saat yoxdur. Mədəni sanksiyayla sizin bloklamağız, müsavatı, haqqın azı, oxu azı bloklamağızın fərqi nədir ki? Əgər pisdirsə, siz niyə eləyirsiniz? Yaxşıdırsa, onlar yaxşı eləyib eləyir. Biz bu Rusiyanın, əslində çox üzr istəyirəm, Rusiyanın belə deyək, bu hərəkət bizi təcrübləndirməli deyil əslində. Ukrayna məsələsi ilə bağlı. Rusiyanın anormal düşüncəsidir. Rusiya deyir ki, mən sənə istədiyimi tətbiq eləyə bilərəm, mənim təhlükəsizliyim bunu tələb eləyir. Amma sənin təhlükəsizliyi adında bir şeyin... Deyir ki, sən mənim köləmsən də. Bünyamin bəyin bir sözünə qüvvət, Tahirə xanım. Kələntəryan Lavrov Bünyamin bəy. Dünən deyir ki, artıq bir iki gün demirdi. Yəni Sergey Lavrov. Bəli, Antalya'da deyirdi ki,
bu sanksiyalar bizə elə bir Antalya'da bunu deyib. Bəli, əvvəl elə deyirdilər, amma İndi dönem dedi ki, artık vəziyyət pisdir. Mən bir də deyirəm, gör nə günə qalıb Roman Abramovich, Skotlandın qubernatoru, diplomatı gelişir. İndi 10 noyabr bəyanatından sonra bizim dövlətimiz bu şimalın ayının istədiklərini yerinə yetirmir. Hər nəsə dirənir. Eləmirik, mübarizə aparırıq. Bu gündən sonra bu belə olmalıdır. Səbirlə, təmkinlə, addım-addım proseslərimizi etməli. Ay Tahirə xanım, biz türk, biz müsəlmanıq, bizim yiyəmiz yoxdur. Əstəğfurullah, mən bir şey deyim, o sözü heç xoşlamıram. Bizə yiyib, biz yiyə axtarırız, bizə yiyə də olmamalı. Yox, bağışlayın. Bir dəqiqə, icazə verir. Dünyanın yiyəsi türk olub. Bəli. İndi bugün bizim yiyəmiz yoxdur sözü. Bu, bizə aşılanmış o yanlış necə ki indi deyirik, fərruhu aldıq. Həmin yanlış ifadələrdən yəni, biridir. Yəni, çox çox üstündən müləyəm bəy, tamamilə ikili standart. Bizim yiyənimiz özümüz üçün. Bəli. Yəni, özümüz Allah, ikili standartı nəzərdə tuturam. Yox, ikili standartı baxın. Yəni, tərtərdə də bu günahsız insanlar öldü. Bəli, doğrudur. Gəncədə də öldü. Doğru. Yəni, bu mərdə deyirəm. Mən realist adamım. Nə yiyə? Mən Allaha özümüzə. Amma Ukraynada bu insan, Ukraynalıya da dönəm dedim. Biz bunları yaşamışıq. Çox üzücü. Orada, 25... orayla bağlı bir məsələ deyim. Artıq bu dünya hər şeyi hesablaya bilir. Amerikanın institutları var. Bəli. Azərbaycanla Rusiyanı sökütməyə yetəcək gücdə deyildi. Bəli. Ona görə də elə böyük güc lazımdır ki, Rusiyanı daha çox sökürdə bilsinlər. Bəli, yəni yiyəmiz deyəndə, yəni əkili standartlar. Bəli, bugün də davam edirik. Mən onu nəzərdə tuturam. Mən Allaha özümüzə inanan adamım, özümüzə inanmalıyam. Mən onu nəzərdə tuturam. Yəni, Gəncədə indi Vladimir Zelenski deməli ki, Gürcü hakimiyyəti sənə bir quruş yardım eləmir. Amma Azərbaycan hakimiyyəti eləyir. Sən deyirsən ki, Gürcülər döyüşür, keçmiş müddət. Azərbaycanlılar da döyüşür. Ha? Bunu da biz təbliğ edə bilmirik. Azərbaycandan nesası orada şəhid olub. Bəli, şəhid olub. Nə? Yəni, belə olmalıdır. Ona görə də Rusiya-Ukrayna müharibəsi bizim fürsətimizi və mənim də şüarımdır, güclənməli və bütün prosesləri həll eləməli həmçinin güclən keçir. Bəli, fürsət deyilə bunu da deyim. Misal üçün, deyirlər ki, Azərbaycan torpaq bütövlüyünü həll elədik. Bunu deyənlər ya Azərbaycan anlayışını anlamırlar, ya bunu deyənlər, bayaq deyiniz, o 5-ci kolona xidmət eləyənlərdir. Azərbaycan Respublikasının torpaq bütünlüyünü həll eləyiblər. Azərbaycanın yox. Azərbaycan torpaq bütünlüyü 850 min kvadrat kilometrdən böyükdür. Başlayır Dərbənddən. Bəli. O Delyaq indi, Melyaq indi. Hələ bunlar anlamır ki, biz bir 5-6 il bundan sonra Dərbənddə oturacaq. Onlar onu anlayamırlar. Başlayır Dərbənddən qurtarır Kəncər körfəzində. O Kəncər körfəzinə farslar Fars körfəzi deyir. Ərəblər Bəsrə körfəzi deyir. Bizim üçün ora Kəncər körfəzi, çünki sahilində boya-boy Kəncər tayfaları yerləşibdir. İndi biz Azərbaycanın ərazi bütövlüyünü, bütövlükdə, bütöv Azərbaycanı quranda artıq dünyanın siyasi dəngələri dəyişəcək. İnşallah. Azərbaycanı balaca bir 86 min kvadrat kilometrlik, balaca bir dövlət kimi görənlər Azərbaycanın inkişafını həzm eləyə bilməz. Onun kafasında, onun təfəkküründə, təxəyyülündə canlandıra bilməz. Biz dünya böyük Azərbaycan prizmasından, böyük Azərbaycan bucağından baxmalıyıq. Bəli, mən təşəkkür edirəm. Qlobal dünyada nə qədər gərgin proseslər baş versə də, böyük dövlətlərin, beynəlxalq təşkilatların Azərbaycana qarşı təsirləri, təzyiqləri görünsə də bugün biz Azərbaycan, siz dediyiniz kimi, böyük Azərbaycan düşüncəsi ilə məsələlərə yanaşmalıyıq. Və dəmir yumruğumuz elə bizim bu rəsmi müstəvidə səsləndi, öz yerindədir, öz sözünü deyər inşallah. Buyurun. Çox sağ olun, Tahirə xanım. Dəvəti üçün çox maraqlı, səviyyəli bir veriliş yetdiyinə də inanıram. Çox sağ olun. Xoş gəldiniz bir daha. Sağ olun. Xoş gününüzə gələk.